Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sabunçuda bazara yaxın 2 mərtəbəli 5 otaqlı qubçalı həyət evi satışa çıxıb. Ümumi 5 otaqdan ibarətdir, 2 mərtəbəlidir. Birinci mərtəbə təmirli, ikinci mərtəbə təmirsizdir. Sənəd torpağın qubçası var, evi qubça almaq da mümkündür. Ümumi 2 sotda inşa olunub, kürsülü qoşadaşla tikilib. Mərtəbə arası monolitdir. Kanalizasiya sistemində mərkəzidir. Qiyməti 200 min manatdır. Real alıcılara da indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyirli versin. Daxil olaq evə. İstilə sistemi kombidir. Aboyları vurulub. Evə daxil olarkən sol tərəfdə mətbəx yerləşir, sağ tərəfdə qonaq otağı. Ev bütövlükdə istifoldur. Birinci mərtəbdə yerləşir mətbəx, yataq otağı, qonaq otağı və sanitar qovşaq. Qeyd etdiyim kimi, ikinci mərtəbə təmirsizdir. Qiymətin bir daha qeyd edim. 200 min manatdır, sənəd. Torpağın qubçası var, evə qubça almaq da mümkündür. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı və sanitar qovşaq yerləşir. Birinci mərtəbədə yerləşən qonaq otağının sonunda təqdim edəcəm. Gördüyünüz bu hissə ikinci mərtəbədədir. İkinci mərtəbənin sanitar qovşağıdır. Birinci mərtəbənin qonaq otağında təqdim edeyim. Birinci mərtəbədə yerləşən qonaq otağıdır. Qiyməti bir daha qeyd edim, 200 min manatdır, sənəd torpağın qubçası var, evə qubça almaq da mümkündür. Əlavə hər hansı bir sualınız olsa, səhifəmizdə əlaqə nömrəsi qeyd olunur. Əlaqə saxlaya bilərsiniz.